Ay balam, mənim uşağımın sənədinin üstündə yazılıb ki, ikinci fəxri xiyabanda dəfn olunmalıdır. Amma gətirib qoyublar bu dərəyə. Burada uşaq hansı nətərdir, dövlət işçisi, hansı böyüklərin vəzifəli adamlar gətirib burada uşağını dəfn eləyə. Zakir Həsənova buradan müraciət edirik. Zakir Həsənov, atanı, ananı, yaxın qohumlarını bu dərədə, bu qamışlıqda, bu zivillikdə, bu küllükdə dəfn edərsənmi, etməzsən? İndi bizə uşaqlara medal verirlər, oranı azad etdilər, buranı azad etdilər, onların uğrunda medallar. O medalları verdiyinə, onlara o boşaltdıqları torpağın əvəzinə 2 kvadrat metr yer verin. Fəxri xiyabandan. Bizim tələbimiz xanım, yalnız və yalnız bu şəhidlərimizi fəxri xiyabanda dəfn eləməkdir. İkinci fəxri xiyabanda, Yasamalda. Başqa tələbimiz yoxdur. Başqa heç nə tələb eləmirik. Yalnız şəhidlərimizi buradan çıxardın. Bunu tələb eləyirik. Özgə heç bir sözümüz yoxdur. Mənim uşağımın haqqını ödənsin. Mənim uşağımı buradan götürsün, aparırsın şəhidlər xiyabanında bastırırsın. Başqa mənə heç nə lazım deyil. Mənə remont sad lazım deyil. Burada heç nə burada mənim ehtiyac yoxdur ki, gəlsin də burada nəsə eləsinlər. Mən heç nə istəmirəm burada. Mənim uşağımın buradan çıxıb aparıb şəhidlərdir ki, o qədər şəhidin yanında bastırılmağını istəyirəm. Başqa heç nə istəmirəm. Qızım 5 ayından atasız qalmışdı. 5 ayından yoldaşım qusardaydım. 6 ayından qızım çiğnində ata həsrəti yaşayır. Mənim yoldaşım bura dəfn eləyiblər. Bu şəhidlər bura layiq deyil. Biz deyirik ki, bizim şəhidlərimiz buradan keçirilsin və 2-ci şəhidlər xiyabına dəfn edilsin. Mən 3-cü aydır bura gəlib gedirəm. Bir dənə dövlət adamı görməmişəm bir dəfə ki, gəlib buranı ziyarət eləsin. Vallahi yoxdur. Ancaq gələndə özümüzü gördük. Başqa adam bura heç kim gəlmir ziyarətə. Gəlməyəcək də. Ona görə ki, burada heç kim yoxdur. Hamısı kasıb balalardır. Heç kim gəlməyəcək bura. Xahiş edirik, artıq dərəcədə bizim balalarımızı şəhidlər xiyabanına aparsın.